8 Mart iqtisadi, ictimai və siyasi bərabərliyi uğrunda mübarizədə qadınların beynəlxalq həmrəylik günüdür. O qadınlar ki, dünyanın ən gözəl və ən qiymətli varlıqlarıdır. Onları sevmək və onları hər zaman diqqətdə saxlamalıyıq. Öz iradəsi, mərdliyi və şücaəti ilə cəmiyyətin həyatında, xalqın milli mənəvi dəyərlərinin də formalaşmasında müstəsna rol oynayan Azərbaycan qadınları da məhz bu bayramda öz doğmaları, yaxınları tərəfindən xüsusi diqqətə layiq görülür. Kimi hədiyyə ilə, kimisi xoş bir sözlə xanımları təbrik edir. Bəs qadınlar üçün ən yaxşı hədiyyə nədir? Hədiyyə almışsınız bu gün? Hə. Nə hədiyyə almışsınız? Duxu. Duxu. Bəs bir xanım üçün, bax məsələn sizin üçün ən gözəl hədiyyə nədir? Ən gözəl hədiyyə nədir səncə? Qızıl. Güldü. Əsir də olar, parfüm də yaxşıdır. Mənim fikrimcə gül. Gül balalar necə? O, heç, o həmişə hədiyyədir ana üçün. Ona verilən dəyərdir ən çox. Ən gözəl hədiyyə mən elə düşünürəm. Bir xanım üçün ən gözəl hədiyyə nədir? Qadın xoşbəxtliyi. Sevgi və qayğı. 100%. Xoşbəxtçilik olsun. Hədiyyə də gəlib gedən şeydir. Siz xoşbəxtçilik olsun. Təbrik edirəm xanımlarımızı. Ən gözəl xanımlarımızı. Dünyanın ən gözəl xanımlarıdır bizim. Azərbaycan xanımları. Nə arzula bağlılar? Can sağlığı. Mənə də gəlir ki, can sağlığı hamıya lazımdır və o elə şeydir ki, o pulla alınan bir şeydir. Uzun ömür, can sağlığı. Ailələrində də xoşbəxtlik. Bütün xanımları, bütün bu şəhid olmuş qardaşlarımızın anaları başda olmaqla bütün qadınları təbrik edirəm. 8 Mart münasibəti ilə. Buradan şəhid olan əllərini öpürəm. Əsasən onların bayramı təbrik edirəm. Çox sağ olun. Qadın sanki bir mələkdir. Bizi uşaq ikən qoruyur, gənc ikən xoşbəxtliyimiz üçün çalışır, qocalanda isə dəyərli qalır. Qadın dünyanın ən gözəl və ən qiymətli varlığıdır. Onlar kiçik bir hədiyyə ilə də xoşbəxt olur. Yetər ki, o hədiyyəni saf sevginiz və xoş nəvazişinizlə bəxş edəsiniz. Sonda isə qeyd edim ki, demək olar ki, dünyanın yarısı qadınlardan, digər yarısı isə elə qadınların dünyaya gətirdiklərindən ibarətdir. Əziz xanımlarımız, xoş gününüz mübarək.